Respublikaçı Alternativ Hərəkatı 26 sentyabrda keçiriləcək referendumda iştirakdan imtina edib. Hərəkat referendumla bağlı imza toplanma kampaniyasını dayandırıb. Real üzvlərinin həbsdə olduğu halda referendumun əleyhinə imza toplama kampaniyası keçirməyin mənasız addım olduğunu vurğulayıb. İdarə heyətinin üzvü Hüquqşünas Erkin Qədirli bildirib ki, onlar referendumla bağlı təşviqat qeyri-rəsmi olaraq davam etdirəcəklər. Xatırladaq ki, Realın sədri İlqar Məmmədovdan başqa daha 300 həbsdədir. 13 avqustda Real Hərəkatının icra katibi Natiq Cəfərliyə qarşı 4 aylıq həbs qətimkan tədbiri seçilib. 3 gün sonra 16 avqustda hərəkatın daha 2 üzvü Toğrul İsmailov və Elşan Qasımov bir həftəlik həbs ediblər.